Gördük. Akşamı seyir olsun. Ben de değerli müsriyetimizi salamlayıram. Bizi izleyen tamaşaçılarımızı salamlayıram. Bugün okuyacağım bayat Şiraz Muğamıdır. Siz okurlar. Buyurun sahneye. Nefrin eder düşman ben onlar gömyemem.
Kionun eski gözünde tutuyor nispetli değil. Abi çeşmimle çeşmimle hayalim her zaman eksilmesin. Kionun eksi gözünde tutuyor nispetli. Yar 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 aman aman ey. Yar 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 aman aman ey. Yar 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 aman aman ey. Aman aman canım aman, yarım aman, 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 ay, aman, canım aman, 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 aman. Sen onun eşkıyla, mehabbetiyle kurmadın ömrünü başa yüreği. Sen onun eşkıyla, mehabbetiyle kurmadın ömrünü başa yüreği. Sevgi hedefini nişan alanda derdimi okların başa yüreği. Sevgi hedefini nişan alanda derdimi okların başa yüreği. Sen Oh,
Ama
Teşekkür ederiz. Müsir Məmmədov ifasını təqdim etdi və onun ifasına Münsürlər Heyəti üzvlərinin fikirlərini eşidəcəyik. Arif müəllim, buyurun, sizə eşidək. Bu dəfə Səkinə xanım, siz danışın. Axşamınız xeyir olsun. Görürsün, birinci danışmaq da çətindir, oxumaq da çətindir. Amma Misir birinci oxumağın öhdəsindən gəldi. Yəni, yaxşı ifa idi. Səliqəli oxudum. Ayaqlar da düz idi. Mayı bayat Şiraz elədi. Təsnifi də xoşuma gələn o idi ki, bir canlılıq var idi bugünkü sənin ifanda. Əvvəllərə baxanda, bugün sənin bir canlılığı yaxşıdır. Yəni, o tempo, dinamika var idi. Və təsnifdən də keçid elədin Bayat İsfahana, o da yaxşı idi. Zil Bayat Şirazı da oxudun, Xavərəndə elədin. Bir balaca məndə bir şübhə yaranır ki, səsin, bilmirəm, yorulur ya yorğundur. Bizə fikirləşirəm ki, birdən sən Hüzzal oxusan, Dilruba oxusan, bunları oxuya bilərsənmi? Yəni, biraz o şübhə yarandı, biraz yorğunluq əmələ gəldi. Amma yaxşı idi, yəni öhdəsindən gəldin. Yəni, bugün sənə 10 bal verirəm. Təşəkkür edirik, Səkinə xanım. Ramiz müəllim, buyurun. Axşamınız xeyir olsun. Çox gözəl muğam sevərlər, əziz dostlar. Doğrudan da bizim müsabiqəmizin daha gözəl ifaları işlidir. Mənə çox təsir edir, xoş təsir edir ki, bir həftə ərzində çox gözəl puxtələşmələr var. Misir, sən Bayat Şirazdan ağır muğam elə bilirəm ki, üç muğam olarsa ağır onun biri də Bayat Şirazdır. Və bunu tamam kamal, düzgün ifa eləmək çox böyük ustalıq tələb edir. Sən yaxşı ifa elədin. Lap mayəni çox gözəl. Biraz sonra bəzi riskli xanlar elədin. O da yaxşı təsir bağışladı. Bayat İsfahan həyəcanlıydın. Biraz həyəcanlıydın Bayat İsfahanda. Amma sonra sərbəst oldun. Yəni o sənin o Zil Bayatı, Şirazı, Xavəranın, bunlar hamısı gözəl. Və o gözəl təsnifi də elə birləşdirdin ki, gözəl bir kompozisiya oldu. Mən səni daha gözləyirəm ki, daha gözəl ifalar eləyəsən. Amma tək xal üçün yox ha, çünki səndə gözəl muğam səsi var. Sən gözəl tembrin var. Və bir balaca da artırsan, laf gözəl olacaqdır. Amma ona gəlmirsən. Təşəkkür edirik, Ramiz müəllim. Sərdar müəllim, buyurun. Axşamınız xeyir olsun, hörmətli dinləyicilər, tamaşaçılar, əziz muğam sevərlər. Artıq iki ayımız da tamam oldu ki, biz bu müsabiqəni keçirdirik və ifaçılarımız da müəyyən simpatiya qazanıblar tamaşaçılar tərəfindən, onların elə biri də misildi. Bugün də Bayat Şiraz muğamını təqdim etdi və əlbət ki, biz bəzi fikirlərimizi bölüşməliyik. Bayat Şirazın mayəsindən başlayanda misil. Deməli, doğrusu fikirlər tamlanmır, cümlələr qırıq-qırıq gəlirdi. Və sözlərin ki, aydın olmamağı, bu da bir tərəfdən mani olurdu sənin ifovu tam qavramağa. Yəni, mənə düşündüm ki, bəlkə sən ümumiyyətlə sözləri həmşə pis tələffüz edirsən. Ancaq təsnifə gələndə gördük, çox gözəl tələffüz edirsən. Deməli, bir balıcı zəhmət çəksəydin, bu sözləri, qəzəlin də sözlərini, Xətainin qəzəlləri hər halda nisbətən daha rahatdır. Onları da sən bizə çatdıra bilərdin. Sonra, ümumiyyətlə, təsnif nə zaman oxunur? Müəyyən mənada, şöbədən doyandan sonra təsnif gəlir və da bir yeni əhval ruhiyyə getirir. Sən mayəni qısa elədin və heç biz mayədən doymadıq, təsnifə verdin. Yaxşı, bu sənin fikrindir belə. Sonra keçdikcə
O birisi hissələrə zilə gəldikcə bəzən pərdədən çıxmaq da oldu filan. Yəni, ümumiyyətlə, bir qədər desən, ciddi baxsaydım, gözəl bir ifa təqdim edə bilərdin. Və ona görə mən də sənə hələ 10 verməyə hesab edirəm, mümkündür. Təşəkkür edirik. Arif Məlim, buyurun, sizə eşidək. Müsir, həməşə sən yaxşı oxumusan, həmişə. Amma bugün nədənsə mayədə də belə Sərdar müəllim demiş, qırıq-qırıq cümlələr belə adamı çəkmirdi özünə. Sonra zil bayatışqazda biraz elə bir gücün çatmırdı, bir balaca pərdiyə zorla, gücünlə çatdırırdın. Orada da nəsə, bir gün məni yəni Mən istəyirdim sənə 10 verəm, amma bugün sənə 10 verə bilmərəm. Mən sənə 9 verəcəm bugün, bugünkü oxumam. Təşəkkür edirik. Mənsum əlim, buyurun. Axşamımız xeyir olsun. Hörmətli tamaşaçılar, dəyərli muğam sevərlər, hamınızı ürəkdən salamlayıram. Artıq müsabiqəmizin elə bir məqamına gəlib çatmışıq ki, burada gözəl ifa tələb olunur, əlbəttə ki. Çünki o muğamı hər kəs öyrənir. Hər bir tələbə o həftə ərzində ona düşən proqramı öyrənir. Amma kim nə dərəcədə işləyirsə öz üzərində o nəticəsini biz burada görürük. Təbii ki, Misirin səsi gözəldir öz yerində. Biz bunu Bərdədə qulaq astıq, çox gözəldir, oxudu, həqiqətən elədir. Hər birinizi artıq tamaşaçılar tanıyır. Bu günləri, yəni sənin məndə nə qan eləmədi Misir? Gözlüyü gözlüyü oxurdun, fikirləşə oxurdun. Niyə fikirləşirdin ki? Bəyəm, sıxımı bilmirsən ki? Heç vaxtı, yəni, bax, sənin birinci məsələn, bax, ona görə də, bax, gətirib ona çıxardı, yəni. Oxudun, yəni. Amma sən onu fikirləşmədən, düzgün, çünki sözləri tam mənim səsəydin, bu olmayacaq, yəni. Sən onu özün də bilirsən ki, yəni, səbəb nədir də? Yəni, mən də biləm, sən də bilirsən. Ona görə təbii ki, mən də sənə bugün 9 verəcəm. Təşəkkür edirik. Əlvan müəllim, buyurun. Axşamınız xeyir olsun, əziz və çox hörmətli muğam sevərlər. Əlbəttə, bizim cavanlarımız hələ buxtalaşmır bilər, hələ muğamatı yaxşı dərk edə bilmirlər. Bir yandan da onlara hər həftədə təzə qəzəllər verirlər. Təzə qəzəli də hazırlamaq doğrudan da çətindir. Elə adam var ki, tez hazırlaya bilir, elə adam var ki, biraz çətin hazırlayır. Oxumağa söz yox idi, xaric oxumurdun. Mayədə də yaxşı oxudun. Elə mayədə bir iki dənə qəşəng nəfəzlər də vurdun. Özündən artıq çox gözəldir. Amma yadında saxlayamamısın ki, Bayat Sıvahan ki, birinci dəfə oxudun, ey oğlum. İkinci dəfə Bayat Sıvahan oxuyanda ixtiyarın yoxdur dayanmağa. Bilirəm, mən sözlər əzbər döyür, yadından çıxır, ona görədir. Amma əslində, Bayat Sıvahan ki, başladı, ta ayağa kimi dayanmaq olmaz. Bu, onun müqamatımızın qanunudur. Buna ərus-u musiqi dinlər, bu bayatçılar ərus-u musiqidir. Bunlar pozulanda müqamat pozulur. Özü də çox zəhmətlə oxuyurdun. Oxuyurdun. İstəyirdin eləməyə. Amma çox zəhmətlə. Zəhmətlə də olanda adama çox xoş gəlmir. Sözün açıqı da. Adam belə. Odur ki, mən çox danışmaq istəmirəm. Mən də sənə 9 verirəm. Təşəkkür edirik. Nadir müəllim, buyurun, sizə eşidək. Ayın 16-sında, aprelin, artıq 2 ay olacaq ki, bizim bu muğam müsabiqəmiz başlayıb. Ancaq bir fikir veririz. Birinci turdan, birinci həftədən başlayandan sonra bu günləri 2 aya az qalıb. Bir həftədən sonra 2 ay olacaq. Görürüz nə qədər uşaqlar dəyişib. Hansılar davam gətirdilər, gəlib bu Tura gəlib çatıblar. Hansılar davam gətirmədilər, indi müsabiqədir. Hər dəfə biri çıxmalıdır, zəifi çıxmalıdır. Burada Münsiflər heyətinin
yekdil heç kəsə qərarı yoxdur. Müsliflər heyətinin burada obyektiv fikirləri var sizə. Və hər həftə bir Əlbaba müəllim dedi, hər dəfə biz bunu deyirik, bir qəzəl oxumaq bu da muğamın, müsabiqənin şərtlərindən biridir ki, siz hər gün öz üzərinizdə işləyəsiniz. Siz Azərbaycan televiziyasına çox sağ ol deməlisiniz. Birincisi Heydər Əliyev fonduna, ikincisi Azərbaycan televiziyasına. Bu boyda reklam heç bir verilişdə yoxdur. Heç bir verilişdə yoxdur. Bu boyda tanıtım heç bir verilişdə yoxdur. Hər həftənin birinci və beşinci günü hərəsi 3 saat olmaq şərti ilə və gəliz onun üstünə həm Azərbaycan televiziyasında, həm Mədəniyyət kanalında bunun təkrarları həftədə 6 gün. Harda belə bir şey görsənim? Heç onlara baxırsınız oxumağınıza. İnanmıram. Baxsanız dərs ibrət götürərsiniz. Baxmırsınız, heç biriniz baxmırsınız. Bəzən olur, mən ona baxıram, burada oxuyursunuz, xaricliyiniz bilinmir. Ancaq mən baxanda dəhşətə gəlirəm ki, necə olub mən buna 9 vermişəm və yaxud da 10 vermişəm. Tamam ayrı bir şeydir. Tamam ayrı bir şeydir. Və məktublardan da görsənir ki, bizə yazırlar ki, əbəb bu xaric oxuyub siz buna niyə 10 vermişsiniz? Burada o təəssürat yoxdur. Bizi qıramasınlar. Burada o təəssürat yoxdur. Ancaq xaricli efirdə bir görsənir. İndi mən sənə üçün demirəm ki, sən xarici oxumusan. Ancaq mən bir dənə fikrim var sənə üçün ki, yetkin bizi üçün bir bayat şirazı sən bizə çatdırmadın. Əlbaba müəllim çox gözəl dedi, ona görə ki, sözləri bilmirdin. Təsnifi oxudun, sözlərin bilirdin. Təsnifi çatdırdın. Ancaq fikrin qalmışdı sözlərə ki, yadındasan. Bu belə getsə, heç vaxt sən muğamı dürüst bizə çatdıra bilməyəcəksin. Yarı fikir orada qalır, yarı fikir burada qalır. Və mən həz almadım. Bayat Şirazdan həz almadım. Ona görə də 9. Təşəkkür edirik, Nadir müəllim. Ümumilikdə 65 balla qiymətləndirildi. Misir Məmmədov bugünkü ifasına görə sizi gözləmə otağına yola salırıq.